İnsan ana bətnində olanda hansı mühitdə, hansı dünyaya gələcəyini bilirdi? Yox. Onda hardan bilirsiniz ki, torpağın altına gedən adam oradan hara yollanacaq? Buyur Zöhrəb qardaş. Mənə qardaş demə. Başa düşmədim. Həyat yoldaşına sənə deyəcəkləri var. Bir növrə mənə zəng edib narahat edir. Telefonu ver mənə, ver mənə! Bura gəlməkdə məqsədim odur ki, sən buradakı bütün zəngləri incəliyəsən. Nə bərpa eləmsən? Göstər görək. Belə düşünürəm ki... Aldanmış hisslər, 22 fevral, saat 00:20-də. Baş sponsor, Orel İnşaat. Sponsorlar, Texnol və Stimul Klinikası.